Hazırlaşırsan. Mən yaxşıyam. Qəşəngəm. Süperəm. Səncə maşını da deyirsən? Məncə qabaqcadan düzgün çıxmasa, mən alacağım, mən alacağım, hər şey yoxdur. Burada hər şey, aniden hər bir şey ola bilər. Yəni qabaqcadan bilmək olmaz ki, mən aparacağım, hər şey. Birinci dəfə deyil, hər bir şey gözləmək olar. Birinci dəfə deyil, ikincidir. İkinci, hə. İştirakçılarla bağlı nə deyə bilərsən? İştirakçılar... Nə bilməyim, hissiyyət... Düzgün tanıdığım insanlardır, yəni münasibət olduğum insanlardır. Yəni, biznesdə bir-birimizi tanıyırıq, yəni münasibətimiz var. Amma içimdə o şey yoxdur da, kiməsə qarşı. Qala bilərəm. Yəni, kimin hansı iştirakçını? Bilmirəm. Yəni, hər an hamıdan hər şey gözləmək olur. Amma deyə bilmərəm ki, konkret bir iştirakçı var, onunla mənim söhbətim yox. Hər an hamıdan gözləyirəm məsələn. Yaxşı, uğurlar sənə. Uğurlar sənə. Sağ ol, əziz. Sağ ol.